Bəli, fürsətdən istifadə edib deyim ki, mən bu gündən burada, yəni TikTokda paylaşımımı dayandıram. Bu TikTokda mənim sonuncu müsahibəm və paylaşımım olacaq. Artıq TikToku tərk edib gedirəm. Deyim, bilirəm TikToksuz qəşəng deyiləm, başa düşürəm, eşşək deyiləm. Qafiyə gəl dedim, de TikToku sevməyən insan olmaz, olsa da o şəxsdə spam olmaz. Artıq növbəti paylaşımlarım Instagram səhifəm olan Maşalloğlu ofisialda olacaq. Bir də YouTube kanalı Maşalloğlu dublajda. Yəni yeni paylaşımlarım o kanalımda və səhifəmdə olacaqdır. Bir də fürsətdən istifadə edib deyim ki, Instagramda bir səhifə var. Bəli, onu da elə acığa deyirəm. Instagramda bir dənə səhifə var. Tək adı elə Maşalloğludur. Bir 10 minə yaxın takipçi alladır yığıb. O mənim səhifəm deyil, o saxta səhifədir. Takipçiləri demək istəyirəm ki, o səhifəni tərk edin. Və digər sualınıza əlavə olaraq ki, istefa verdiniz və TikTokdan da gedirsiniz, başqa nə işlə məşğul olacaqsınız? Artıq iş tapmışam. Bu işlə bağlı işlər yekunlaşmışdır. Taksi xidməti açıram. Taksi xidmətində çağırış nömrəsi 69-69 olacaqdır. Qeyri-adi bir nömrə seçmişik. Bir də o xidmətə zəng vuranda qız cavab verəcək. Əgər taksi gecikərsə, simvolik olaraq zəng edib xanıma deyəcək ki, nə oldu Paşinyan? Bax, belə bir xidmət üzər nəzərdə tutulub. İşlər yekəbaş yox, bu yekunlaşmaq üzrədir. Taksinin adı Paşik taksi olacaq. Çox maraqlı belə bir ideyamız, proyektimiz var. Bunlar haqqda daha geniş müsahibə verəcəyəm. Yəni, dublajım olacaq. Instagram səhifəm olan Maşalloğlu ofisialda bütün takipçilərimi ora dəvət edirəm. Gəlin ora. Bir də YouTube kanalı olan Maşalloğlu dublaja gəlin, orada hər şeylə tanış olacaqsınız. Müsahibə hesab edirəm bəsdi, artıq getmək vaxtıdır. Çox sağ olun, mən də sizin qadoğuz alım. Sağ olun, sağ olun. Çox sağ olun. 2-0-0-2.